tonalın ön tutmuşdur. Vətən müharibəsindəki zəfərimizdə onun da payı var. Vətənin azadlıq xarayına könüllü olaraq yollanan qazimiz Kənan Babashovun. Beylaqan rayonunda yaşayan Kənan ehtiyatlı olan sərhəd qoşunlarının giziri kimi hələ mənfur düşmənin tovuz təxribatı zamanından fönüllü olaraq orduya yazılıb. Vətən müharibəsi başlayan kimi döyüşlərə qatılan Kənan Füzuli istiqamətində gedən döyüşlərdə şücaətlə iştirak edərək yaralansa da yarası sağalan kimi yenidən mübarizəsini davam etdirib. Bu dəfə Qubadlı, Cəbrayıl, Zəngilan rayonları bir çox yüksəklik və kəndlərin azad olunmasında mətindiklə vuruluyor. Qubadlı döyüşlərində isə o ayağından ağır yaralanaraq xospitala yerləşdirilib. Şəhid və qəzi olan döyüş yoldaşlarını tez-tez yada salan Kənan onların hünərindən, gözünü qırpmadan özünü oda atan igid əskərlərimizdən və keçdiyi döyüş yolundan ürək dolusu danışır. ə sözü yüksəkliyin şqaldan azad olunmasında, Qubadlıda kəndlərin şqaldan azad olunmasında, eləcə də Füzuli istiqamətində gedən döyüşlərdə hansı ki 500 metrdən bir çəngərlər başladı. Düşmən ist öz istehkamlarını qurmuşdur, betonlarını qurmuşdu. Uşaq döyüşə gedən döyüş yoldaşlarımla bir yerdə, yəni uşaq gözdə qorxu yox idi. Yəni kim ölə kim qala söhbəti idi yəni burada. Yəni çox istəyirdi ki, gedə ala, yəni bir dəfəni bu söhbət tutara. Yəni gələcək nəsl-nəsillərimiz, gələcək övladlarımız, nəvələrimiz yəni bu günləri görməyə, bağrılı acılı günləri görməyə. Ermənin e, çatıncı bir də bu torpaqlara qayda. Erməni çünki biz basqın nəticəsində görürdük ki, erməni necə qaçır. Yəni öləndə ölənləri öldürürdü, qaçaanlardakı yəni canlarını qutarıb qaçırdılar. Yanımda məndən gedən könüllü olaraq gedən şəhid yoldaşlarımız olub. Salahlı göz olub, Firuz olub, İlçin olub. Hal-hazırdakı qabaqda döyüşürlər, evcis şəhid olub. Allahdan onun rəhmətli deyirəm. Vətənimizin Qarabağ yarasının Oğuzun sağalması Kənan kimi vətənpərvər oğulların da qəlbinin qisas ağrısını azaldıb. İndi Qarabağın azad nəfəs almasında iştirakına görə qazimiz özünü şanslı sayır. Sağ olsun ki, cənab Ali başkomanda bu hissi bizə yaşatdı. Yəni bizim nəslə yaşatdı. Bizim dövrün uşaqlarına yaşatdı. Hənzəcə elə mən hiss eləyirdim ki, Cənab Ali başkomandan bizim böyüməyimizi, bizim yaşa çatmamızı, bir 30 yaş, 25 yaş olgun yaşa çatmamızı gözləirdi ki, biz o yaşa çataq müharibəni başlasın, bizlə başlasın. Sağ olsun cənab Ali başkomandan. Biz bizə bu hissi yaşadıb ki, biz biz gördük. Yəni biz bu müharibəni apardıq bizdən sonrakı nəsillər, bizim oğlanlarımıza, bizim nəvələrimizə qalmadı. Elə vətənə əsl oğul böyüdən valideynlər də qürurlu və sevinclidir. Çünki qələbə bizimlədir və bu qələbə cəfəyə əskər yola salan, onlar kimi ata-analarımızın da zəfəridir. Oğlunu cəfəyə yollanması heç mən bilmərəkdə öz-özünə gedib, gedib, hətta hərbi komissariyada maşına oturanda mənə zəng edir ki, ata xeyr-dua ilə mən gedirəm. Təbii ki, biz də hamımız bütün əsgərlər üçün xeyr doə edirik. Biz çox həqiqətən də sevinirik. Bu qələbə bayramı ilə hamını təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Başda Prezident, Ali Baş Komandan olmaqla bütün Azərbaycan xalqına Təbriğimi çatdırmaq istəyirəm. Bu gün fəxr edirəm ki, torpa ə, torpaqlarımızın, Qara Qov torpaqlarının alınmasında mənim oğlum da iştirak edib. Düzdür, bizim xəbərimiz yox idi. O gedərkən qızımla, mənim, yoldaşın hamımızın üstünə qapını bağlayıb gedibdi. Bilmirik, oğlumuz sağ gələcək, şəhid olacaq. O Allahın işidir. Bu gün Allah'a da şükür edirik. Prezidentimiz İlham Əliyevə də can sağlığı arzulayırıq ki, torpaqlarımızın Yarisəsənə şəhidlərimizin qanıba hasını alınıb. Balalarımızın qanıba hasını alınıb. Amaryaş isə siyasətçi İlham Əliyevin hesabına alınıbdı. 92-ci ildə olan maharbənin şəhidlərinin qanını bu gün bizim balalarımız aldı. İnanın ki, küçəyə çıxsaydınız, baxsaydınız, görərdiniz ki, bütün cavan uşaqlar, hamısı da 88-ci, 92-ci ildə, 90-cı ildə, 89-cu ildə olan uşaqlardı. Küçəyə ilə qaçıq, aybala hala qaçırsınız. Gedirik torpağımızı müdafiə etməyə. Biri bayraq belinə sarıb, biri əlini qaldır Elə bir toya, bayrama gedirdilər. Heç bu muharbiyə getmirdilər. Mən bu gün Azərbaycanlı olmağımla fəxr edirəm kərgə deyəm ki, bizim belə gözəl prezidentimiz, güclü prezidentimiz, belə güclü övladlarımız var. Başımızı uca edən Azərbaycan igidləri. İndi siz də övladlarınız, valideynləriniz və vətənniz qarşısında daim başı uca qürurla gəzəcəksiz. Çünki artıq qanınız, əzminiz hesabına azadlığa çıxan torpaqlarımız əmin əllərdə, öz sahiblərindədir.